Yeni günde qonaqlarla söhbət. Qonaqlarla söhbətin tam zamanıdır. Çox dəyərli qonaqlarımızı biz də sizə təqdim eləyək. Respublikanın xalq artisti, bizim dəyərli rejissorumuz Cənnət xanım Səlimova qonağımızdır. Cənnət xanım, ürəkdən salamlayırıq. Təşəkkür edirik gəldiyiniz üçün. Azərbaycanın əməkdar artisti Nofəl Vəliyev buradadır. Nofəl müəllim, salamlayırıq sizi ürəkdən, xoş gördük. Və İncəsənət Universitetinin Sabah Mərkəzinin rəhbəri Bella xanım Məmmədbəyova iştirak edir burada. Və bizim tələbələrimiz buradadılar. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Aktyorluq fakültəsinin 4-cü kurs tələbələri, hə? Bəli, sabah qrupları 4-cü kurs. Sabah qrupları 4-cü. Qrup rəhbəri də sizsiz. Bəli. Mən onda uşaqları da təqdim edeyim, elə əvvəlcədən oturan uşaqları. Yəni mənim yanımda oturan tələbə aktyor George Qafarovdur. Ezop tamaşasında Qısan rolunu oynayır. George'un yanında Könül Ələkbərova oturub Ezop tamaşasında Melita rolunu oynayır. Könülün yanında Məhəmməd Musayev oturub Ezop tamaşasında Həbəş rolunu oynayır. Və iki tələbəmiz də oradadır, birazdan görəcəksiniz. Ezop rolunda Hilal Dəmirov və Kleya rolunda Sevgin Rızayeva. Salamlayırıq biz tələbələrimizi, gələcəyin aktyorlarını belə deyək, xoş gəlib, səfa gətiriblər. Nofəl müəllim, maraqlı bir kurs işi alınıb və çox böyük maraqla, çox böyük diqqətlə qarşılanıb. Bu ideyanı hardan yarandı, məhz bu əsəri səhnələşdirmək? Zəhmət olmasa bunun ətrafında bir balaca danışaq, sonra sənətkarımızın fikirlərini də eşidəcəyik. Məsələ bundadır ki, bu uşaqlar artıq 4-cü kursdular. 4 il uzun, həm qısa, həm uzun bir çətin yol keçmişik. 4-cü kursda artıq proqram daha çətinləşdirilir və sabah qrupunun aktyor sənət ixtisasının fakültələri biraz tələbələri biraz daha belə deyək, onlardan daha çox şeylər tələb olunduğu üçün biz də artıq 3 tamaşa hazırlamışdıq və o tamaşaları oynayırdıq və 4-cü kursda mənim üçün və Bella xanım üçün, bizim üçün çox önəmli idi ki, kursa başqa rejissor da girsin və təbii ki, xahişimizi yerə salmadı, Cənnət xanımdan xahiş elədik. Və Cənnət xanımla hansı piyesi istəyirsiniz deyərkən, dedi, belə bir yaxşı piyes var, təbii ki, o piyesi biz də oynamışıq, yaxşı piyes var, Ezop. Və mən sevə-sevə razılaşdım Bella xanımda həmçinin və mən çox şadam ki, uşaqlar Ezop intellektual qəhrəmanlıq komediyasını oynadılar. Ezopu oynayan tələbə, tələbəyə, yəni Ezop tamaşasında oynayan tələbəyə zaval yoxdur. Ezop çox çətin piyeslərdən, çox çətin tamaşalardan biridir. Və çox şükür ki, bizim balalar onun öhdəsindən uğurla gəldilər və 2 dəfə artıq oynamışıq tamaşanı. Tədris teatrında və Beynəlxalq Muğam Mərkəzində mart ayının əvvəlində yenə tədris teatrında oynayacaq. Tamaşaçılar da dəvət edirik, gəlib baxsınlar. Yəni, Ezopda insanın fərdi, daxili azadlığından, seçim azadlığından söhbət gedir və bu uşaqlar onun öhdəsindən gəldilər. Əhsən bizim tələbələrə, uşaqlara. Halal olsun. Həqiqətən də dediyiniz kimi, əgər çətin tamaşadırsa, çətin əsərdirsə, demək ki, bunun üzərində xeyli vaxt işləyiblər tələbələr yarım sizinlə bərabər. Bir semestr bütöv işləmişsiniz. 2 saat yarım gedir tamaşa, tələbə tamaşası demək olar ki, 2 saat yarım yoxdur. Antraktla 2 saat yarım tamaşa olur. 2 saat yarımlıq tamaşa təhvil verir. Və tamaşaçılarımız antraktdan sonra qayıdırlar. Əsas olan məqam bu. Qapını da bağlamır, özləri qayıdır. Bəli, indi bizim rejissorumuz görüntülər də təqdim edir hörmətli tamaşaçılar tamaşadan. Əslində siz burada canlı fraqmenti izləmək şansı qazanacaqsınız. Biraz diqqətli olun, görüntülərdən sonra söhbət əsnasında biz canlı olaraq fraqmenti də təqdim edəcəyik. Muğam mərkəzində olan Muğam mərkəzində olan təqdimatdandır, deyil mi? Bəli, çox gözəl. Və onu söyləyək ki, quruluşu həvalə olundu bizim əziz, dəyərli sənətkarımız Cənnət xanıma. Cənnət xanım, tamaşanı söylədi ki, yəni çətin tamaşadır bir aktyor üçün. Hansı çətin tərəfləri var tamaşanın? Bu tamaşa, этот спектакль требует высокого профессионализма. Это очень сложная интеллектуальная, философская драматургия. И ребята оказались готовы к этому. Вот это меня очень обрадовало. Вообще, я хочу вам сказать, что за мою почти полувековую практику я редко встречала курс, который на выпуске был уже почти готовым театром.
У него в репертуаре и Мирза Фетали Ахунзаде, хекеэты месье Журдан, хакимин абатат ве дервиш мэстали шагляду гюмешу. У него в репертуаре Шекспир, Ромео и Джульетта. У него современная пьеса «Ади Авалат». У него сейчас вот уже готовая интеллектуальная комедия, интеллектуальная драма «Эзоп». И сейчас они готовят «Гамлет». Я считаю, что редко какой курс может выпускаться уже почти готовым театром, с готовым репертуаром. Это меня очень радует. Әз тамашачылар, Жәннәт ханым сөйлер ки, бу чок надир халларда олур ки, университеты битирән курс артык театр сәхнәсенә хәзер олсун. Бу курс белә курслардандыр, белә дие. Әсен безнең таләбәләргә һәм мөәллимләргә тәбе ки. Вә эле Эзоп тамашасы хакында да Жәннәт ханым дир ки, чок дәрин бер тамашада, чок фәлсәфә янашмасы olduqca çətin məqamlar var aktyor üçün. Amma biz belə görürük ki, bizim dostlar, tələbələr bunun öhdəsindən gəlməyi bacarıblar və bir rejissor kimi Cənnət xanım onlardan razı qalıb. Elə deyilmi? Düzdür. Razı qalıb tələbələrdən və deyir ki, onlar demək olar ki, artıq böyük səhnəyə, böyük teatra hazır aktyorlardır. Nə yaxşı, nə yaxşı, deyilmi? Bella xanım, dördüncü kursu qutaran tələbələr, əgər bizim belə dəyərli rejissorumuz, böyük rejissorumuz onlar haqda artıq səhnəyə hazırdılar deyirsə, bunun özü böyük bir nailiyyətdir, uğurdur. Bəli, bizim üçün fərəh idi ki, bizimlə Cənnət xanım uşaqlarla işləməli oldu və onların belə bir rejissorla işləməsi həyat fəaliyyətlərində, səhnədə, aktyor kimi fəaliyyət göstərməlində öz sözünü deyəcək təbii ki. Uşaqlar üçüncü, ikinci ildə sabah qruplarına daxil olur. Bu il bizim ilk buraxılışı ilimiz olacaq. Mən düşünürəm ki, səhv eləmərəm bunu desəm, yəni ilk universitet tarixində ilk kurs olacaq ki, buraxılış işinə, buraxılışa artıq 5 tamaşa ilə getmiş olacaq. Biz Cənnət xanım da sadaladı bu tamaşaların adını. Yəni ilk buraxılışımızdır. 5 tamaşa ilə biz bunu sərgiləyəcəyik buraxılışımız zamanı. Bu da bir ilk olacaq. Bəli, bu da bir ilk olacaq. Və bundan sonra da düşünürəm aprel ayında, may ayında bizim digər səfərlərimiz də olacaq. Moskvaya səfər də olacaq. Rusiya İncəsənət İnstitutuna səfərə gedəcək. Bu tamaşalarla, çox gözəl. Fərqli tamaşalarla gedəcək. Əsasən istəyirik Azərbaycan dramaturgiyasından faraq ölkə xaricinə. Çünki ölkə xaricində Azərbaycan dramaturgiyasının tanınması vacibdir. Mirzə Fətəli Axundzadənin əsərini aparacaq. Və daha sonra, ondan sonra Kişinyova gedəcək Moldova Respublikasına. Orada da təsviri sənət, incəsənət və musiqi akademiyasının dəvətini almışıq. Bu, hər iki dəvətdə SNQ ölkələrinin birgə layihəsidir. Festival çərçivəsində SNQ ölkələrinin teatr institutları iştirak eləyir. O cümlədən də Azərbaycan iştirak eləyir. Bu həm də qarşılıqlı mədəni əlaqələr üçün vacibdir. Və mən sevinirəm ki, sırf bizim qruplarımız, sabah qrupları bu festivalda iştirakı qazanıb, inşallah fikirləşəmə qurulacaq. Bu da bəlkə də sabahın verdiyi üstünlüklərdən də desək, yəqin ki, yanılmarıq. Biz bir eksperiment elədik, elə bilik. Bəlkə heç vaxt ikinci kurs tələbələri tamaşa oynamırlar. Sadəcə biz bu eksperimenti elədik, çünki inkişaf eksperimentdən başlayıb. Biz eksperimentlər eləməsək, inkişaf eləyə bilməyəcəyik. Eksperiment elədik və bu uğurla alındı. İkinci kurs tələbələri, ikinci kursda tamaşa oynamadıqları halda tamaşa oynadılar və o tamaşa ilə biz bölgələrə belə getmişik, Gəncəyə getmişik, Lənkərana getmişik, Mingəçevirə getmişik və o şəhərlərin teatrlarında oynayıblar və böyük alqışla qarşılaşmışıq. Biz əhsən deyirik və gələcək, belə deyək, aktyor yolunda, sənət yolunda uğur arzulaya bilərik onlara. Ümid edirik ki, həmişə böyük səhnələrdə görəcəyik və sevinəcəyik. Nofəl məlim, fragmenti təqdim edək. Məncə də təqdim edək, çünki aktyor orada ayaq yalın dayanıb. Mənim artıq buradan olsun. Fikirləşdim ki, xəstələnəcək. Hiç istəmərik ki, xəstələnsin bizim aktyor dostumuz. Buyurun, səhnələri təqdim edək, nümayiş elətdirək, ondan sonra onlar da gəlib bizə qoşularlar. Yeganə hüququdur. Daha azadlıq nəyinə gərəkdir?
Dünya üzerinde elə bir yeri olmalıdır ki orada çaylar aksın. İnsanlar bu çayların suyunu qorxusuz öz ovuçları ilə içə bilsinlər. Dönüb arbaxaya baxmasınlar ki, indi biri gələcək onlara deyəcəklə su içməyə vaxtı deyil. Təşnəli hissini duymaq hələ tezdir. Yusuf, doğrudan da azad olmaq istəyirsənsə, qaç Əzab, fürsətdir, qaç! Yox, yox! Tutulmaq qorxusu ilə yaşamaq azadlıq deyil. Azadlıq sir də deyil, hamı bilməlidir ki, insanlar azaddırlar. Qaç, qısafa deyirəm, səni mən azad elədim. Qısam sənə cəza verəm. Azadlıqla cəza bir yerə sığa bilməz. Azad olsa vicdan azabı çəksəm, heç vaxt özümü azad hiss etmərəm. Sən nə qədər sadəlövsən. Qısaf məndən də sadələvdir. O təmin olunmuş arzular dünyası uydurmuşdur. İnanır ki, belə bir dünya var. Mən isə tabi olmuram. Sənin kimi. Tabi olmadığımı hardan bilirsən? Sənin işləmək istəyir. Belə belə. Adı verir dursun. Gözlərimlə. Qalsın belə yaxşı işləmək. Bəzən onlar elə parlayır ki, sanki ürəyindəki arzular nur saçır. Bəzən də günəşin qürubu kimi tədricən sönür. Baxma, gözlərimə icazə vermirəm. Düz deyirsən, mənim eybəcə özüm sənin gözlərində hiss olunmamalı. Dayan! Mənim üçün bir təmsil söylə. Bir gün ad canavar, boynu xaltalı köç bir itə rast gəlir. Canavar itdən soruşur. Kimdir səni belə böyüdüb yedirdən? İç cavabında deyir, kim olacaq? Sahibim ovçu. Canavar deyir, tanrılar belə həyatı mənə qismət eləməsin. Boynu zəncirli gəzməkdən sac qalsam daha yaxşıdır. Sən bu təmsili qısanda danışmısan? Danışmışam, amma bir şey başa düşmədi. Dedin, əmən o verir. Dayan! Mənim üçün bir təmsil də söylə. Aç tülkü gəzərkən uca talvardan sallanmış üzüm çalxalıyor. Yemək istəyir, amma bacarmır. Onda hələ yetişməyib deyərək oradan uzaqlaşır. Mən də sənə eyni sualı verəcəm, bu nə məna verir? Yox, sən belə sual verməsən. Sənin üçün hər şey aydındır. Sən dostlar, gəlin, gəlin, gəlin bizim yanımıza, sizə yer ayrılacaq. Nofəl müəllim, bu tamaşa tam olaraq yenə nümayiş olunacaq da dediyinizə görə, hə? Bəli, bəli, bəli. Çünki... Mart ayının əvvəli, biz yəni həm universitetin mətbuat qrupu, həm Facebook vasitəsilə, bütün sosial şəbəkələr vasitəsilə, internet vasitəsilə zaten yayımlayırıq. Fevral ayının 28-i Müsir Jordan Dərviş Məstər Şah oynayacaq. Muğam mərkəzində martın əvvəlinə tədris teatrında Ezop oynayacaq və martın biraz ortalarına doğru Romeo Juliet'dan təkrar oynayacaq. Yəni tamaşaçılar izləyib gəlib baxa bilərlər bizə və bizim uşaqlara. Ezopdan bir parça artıq bizi səslədi o tamaşaya bütöv gedib baxmağa. Həqiqətən dostlar, istedadlısınız, bacarıqlısınız. Gələcəkdə sizə uğur arzulaya bilərik yalnız. Çox təsir edici məqamlar var, biz bunu anlayırıq. Cənnət xanım, dedikləriniz tam doğrudur. Çox istedadlıdırlar və maraqlı tamaşadır. Əsərin seçimi özü nə qədər doğru yanaşmadır. Bax, çətin olsa da, amma bunun öhdəsindən gəlməyi bacarıblar. Təbii ki, sizin köməyinizlə. Очень при ребятах, может быть, это не стоит говорить, но они очень способны. Очень. Вы знаете, они и комедийно одаренные, и трагедийно одаренные, драматически, и интеллектуально. Вот что это очень редкое качество в актере.
уметь сыграть интеллектуальную драматургию. Əhsən bizim dostlarımıza. Məsələn, uşaqlarımızla danışsın. Elə onu söyləmək istəyirdin, Nofəl müəllim. Mikrofonu götürək, əziz dostlar. Sizin mikrofonunuz var, bəzilərinizdə var deyəsən. Yox, məndə var. Mikrofon uşaqlarda yox, götürəcəklər. Buyur, Sevgin. Sevgin, hoş gəlmisiniz. Çox sağ olun dəvətinizə görə. Biz minnətdarıq sizə. Yəni, bugün bizim birgə qrupumuzun, müəllimimizin, Cənnət xanımın zəhməti olan bu işi siz yəni tamaşaçılara göstərdiniz. Buna görə bir daha təşəkkür edirik. Biz təşəkkür edirik ki, gəlib burada nümayiş elədiniz bu parçanı və ekranlar qarşısında tam həyəcansız, tam rahat, belə deyək də çox rahatlıqla. Bir siz olan çubuq altından çıxıblar məsələsi vardı. 4 ildir çubuğun altındadılar. Ona görə hazır. Lap yaxşı. Ezop buyur. Ayaq yalın müəllimimiz çox narahat idi sizdən ötürü. Mən də çox təşəkkür edirəm ki, bizi bu gün bura dəvət eləmişsiniz. Sevginə qatılıram. Öz rollarınızdan da danışın. Adınızı da bilək. Dəmirov Hilal adım. Hilal, buyurun Hilal. Bəli. Universitet həyatında bir çox rollar almışam. Buna Dərviş Məstəli Şah, Merkusio, Aleksey və ən çətin obrazım isə Ezop obrazı olmuşdu. Hətta mən deyərdim ki, bəli, ən çətini kimi dəyərləndirirsiniz. Bəli, ən çətin və ən ağır. Hətta məşqlər zamanı mən hiss eləyirdim ki, digər obrazlardan necə çətindir bu obraz. Nə idi çətin tərəfləri? Bax, necə izah eləyə bilərik bunu tamaşaçıya? Niyə görə aktyor bu obraz üçün çətindir deyir? Burada əsasən Ezop obrazının deistviyaları, əməlləri daha çox çətin idi digər obrazlara nisbətən. Və ideyası, çatdırmaq. İdeyası bir də. Və bəli. O hər incəliyinə kimi, bəli, hər o belə deyək də ən belə dəqiqliyi ilə çatdırmaq axı lazımdır tamaşaçıya. Bu işdə rejissorumuz yəqin ki öz tövsiyələrini verdi. Nofəl müəllimin tövsiyələri oldu, deyilmi? Bəli. Çünki hələ 4-cü kursda yəqin ki hər tələbəyə də axı qismət olmur Cənnət xanımın quruluş verdiyi tamaşada iştirak eləsin, rol alsın, Cənnət xanım olaraq da belə gözəl sözlər söyləsin. Bunun özü başqa bir şeydir. Bir də bilirsiniz, keyfiyyət də çox önəmli rol daşıyır. Bilirsiniz, Üzeyir Hacıbəyov Azərbaycanda Şərqdə ilk dəfə opera bəstələdi və çox yüksək səviyyədə bəstələdi. İlkə imza atmaq azdır. O həm də gərək keyfiyyətli və peşəkar olsun. Bunun üçünsa çalışmaq lazımdır. Yəni bu uşaqlar səhər 9-dan dərsə girirlər, axşam 6-da çıxırlar. Bəzən yorulurlar, bəzən deyinirlər, bəzən oturub ağlayırlar, amma otağın qapısı bağlıdır. Səhər 9-dan 6-ya qədər məşq edib, hətta məşq vaxtı yorğunçuluqdan özündən gedənlər də olub. Hətta belə hallarda olur. Bəzən də məşq olmayanda çox darıxırlar. Deyirlər yoruldur, amma qaydılar yenə məşq edəkdə. Özündən gedənlərdən biri də elə Hilal olmuş. Ayaq yalın, belə çətin şəraitdə. Buyurun, George. George Qafarov. Biz Ezop tamaşasını birlikdə Cənnət xanım, Bella xanım, Nofəl müəllim uşaqlarla birlikdə, belə deyim, işləyib, başa vurduq. Düşünürəm ki, uğurlu bir iş oldu. Əsas bizim üçün burada tamaşanı oynamaq, mən düşünürəm ki, bizim üçün ən çox inkişafdır, öyrənməkdir. Çox sağ olsun Nofəl müəllim, biz Ezop tamaşası ilə, Romeo Giulietta ilə, Müsyo Jordan və Dərviş Məstəli Şah, Sadə Əhvalat, bu tamaşalarla biz çox inkişaf eləmişik. Hı hı. Çünki bura qədər düşünürdük ki, biz bir çox şeyləri bilirik, amma elə deyildi. Gəldi, bu 4 il ərzində biz çox şey öyrəndik. Ona görə düşünürəm, bundan sonra da çox öyrənəcəyimiz şeylər var. Romeo-nu oynamırsınız ki, təsadüfən? Romeo-nu oynamışam da. Romeo. Yanılmadım. Burada da Qısanfı oynamışam. Bu tamaşada Qısanfı oynayıb, yəni Qısanf da çox çətin obrazlardan biridir. Mən oynamışam Qısanfı. Aktyor kariyeramda ən çətin obrazlardan biri Qısanfdır. Həddən artıq çox sözü var. Elementar, yəni bəlkə də dünyadan çox sözü olan personajlardan biridir. Dayanmadan danışırsa, əvvət. George nə söyləyə bilər öz obrazı haqqında? Qısanf gözəl obrazdır, düzdür. Mənim xarakter baxımından mənim xarakterimə bənzəmir. Niyə bənzəmir? Qısanf, kobud ildə demək istəmirəm, Qısanf biraz Kleya tərəfindən, Ezop tərəfindən yaxşı insan kimi qəbul olunmur.
onun xasiyyətlərinə görə, onun yəni şöhrətpərəstliyi, arvasevərliyi. Yəni bunlar mənim özümdə yoxdur. Mən düşünürəm ki, mən rolun öhdəsindən az çox gələ bilmişəm, bacarmışam. Amma həm də çətindir də. Bax, özündə olmayan xüsusiyyətləri başqa cür canlandırmaq. Biz bu tamaşada ona da çox əl attıq. Yəni George indiyə qədər oynamadığı obrazları oynadı, Hilal da həmçinin. Yəni fərqli, tamamilə onları tərsinə döndərməyə çalışdıq. Cənnət xanım, aktyorun üstünlüyü həm də onun dəyişmək məharətidir də, deyilmi? Obrazdan obraza keçməyi, dəyişməyi. Bax, necə ki bizim gənc aktyorlarımıza bu təlqin olunur tərəfinizdən. Меня как раз вот именно эта сторона очень радует, что они разные. В разных спектаклях, я их видела во всех спектаклях, они разные, понимаете, романтический образ Ромео, ну что говорить, это идеальный герой-любовник. И Ксанф – это, в общем, комедийная роль, понимаете, Мастали Шах – это эксцентричная роль. Прыгают, переворачиваются. Ну, комедийная эксцентричная роль. И Эзоп – это сложнейшая интеллектуальная роль. Интеллектуальная роль – это сложнейшее понятие, философское понятие, непривычное нам понятие. Свободы. И мне очень нравится, что все ребята это очень точно воплощают, и они хорошо обучены. Вот это очень важная вещь. Они яхшы хорошо... тәдрис алыплар, яхшы өйрәдилиблер, белә дей, да. Сәнәтин инчәлекләрне. Алгышлыйрук, достлар, сезе. Бах, бу фикерләре кыйммәтләндермәк, дәярләндермәк лазымды. Көнүл, эләме? Көнүл Әкбәрова. Мен дә груп шахларымын дәдей, сөзә катылырам, Жанат ханыма вә Нофәл мәлімә, башта Белла ханымыма ха тәшәккүр билдирәм. Эзопта ойнадыгым рол Мелитады. Демәк олар ки, Эзопнан эйни, яни глух. Fərqli cəhətimiz odur ki, o da azad olmaq istəyir, mən də azad olmaq istəyirəm. Amma fərqli, mən Qısanova aşiqəm. Bu rolu verəndə mənə ilk öncə Hasan gəldi ki, səhnədə sevmək nə var? Yəni, sevirəm, onun üçün mübarizə aparam. Amma səhnədə sevmək ən çətin imiş. Çətin iş imiş, yəni belə deyək. Çətin imiş. Niyə? Qısanov dedi ki, George dedi ki, Ezopla Kleya Qısanovı pis adam kimi görür. Amma mən onun pisliklərini görmürəm. Çünki sevirsiniz. Çünki sevirəm. Və tamaşa vaxtı, məşq vaxtı. Gözü kör olur da. Məşq vaxtı deyirəm, mən bunu necə sevə bilim? Axı, bu belə insandır, deyir, yox, sən onu sevirsən, onu unut. Onu hansısa bir hərəkətini, hansısa bir gözünü və ya xasiyyətini tut və onu sev. Bu çox çətin idi. Yəni, mən bunu bacardım, sənə nə xoş mənə. Ən azından yaraşıqlı tərəfini düşünüb sevmək olardı. Olardı. Başqa nə deyim? Bu tamaşadan iki dəfə oynamışam və Muğam mərkəzinin səhnəsində oynamaq mənim üçün əl çatmaz bir hiss idi ki, Muğam mərkəzində nə vaxtsa mən tamaşa oynayaram və tamaşaçıların alqışını hiss etmək bu tamam başqa bir hissdir. Bunu yaşamaq lazımdır. Bu qədər. Bunu arzulayırıq ki, tez-tez yaşayasınız, həmişə yaşayasınız. Məhəmməd, xoş gəlmişsiniz. Mən qeyd edim Məhəmməddən qabaq ki, Məhəmməd yəni bu tamaşada kiçik roldu, amma bundan qabaqki tamaşalarımızda Müsyö Jordan və Romeo və Juliet-də də Rahib Lorenzo qədər çətin rolların öhdəsindən gələn bir tələbəmizdir. Buyurun, Məhəmməd. Musayev Məhəmməd, mən Ezop tamaşasında Kul Həbəş rolunu oynamışam. Yəni, baxmayaraq ki, rolum kiçik idi, yəni Həbəş rolunu oynayıram. Amma Ezop tamaşası mənim fikrimcə, yəni burada rolların hamısı birdir. Yəni, Ezop tamaşası mənə yəni, çox təsir elədi. Yəni, demək istəyirəm ki, oynadığımız tamaşaların içində yəni, ən çətini, ən maraqlısı bu Ezop tamaşası idi mənim fikrimcə. Yəni, bir çox tamaşalarda oynamışıq. Yəni, bayaq söylədilər bu tamaşaların adlarını. Yəni, mənim fikrimcə ən maraqlısı, ən çətini Ezop oldu. Məhəmməd söylədi ki, rolun kiçik obrazdır. Amma Məhəmməd, yəqin ki, bilirsən də, elə bizim teatr tarixinə nəzər salsaq, filmlərimizə nəzər salsaq, kiçik rollarla böyük sənət yaradan nə qədər bizim sənətkarlarımız var. Elə sənətkarın əslində böyüklüyü odur ki, kiçik obrazı çatdıra bilsin, yadda qalsın, tarixdə qalsın. Hə, Cənnət xanım, siz bunu daha dərindən bilirsiniz. Всё очень правильно. И я хочу сказать Мехмеду, роль очень маленькая, но она вносит в спектакль прекрасную атмосферу.
когда он появляется на сцене, сразу образуется атмосфера, культивируемая Ксандру. Поэтому это очень... действительно, нет маленьких ролей. Действительно, маленьких ролей нет. Küçük rol yoktu. Bilirsiniz, ben indi biz ders tədris edirik uşaqlarla, təhsil veririk onlara. Əsas etibarilə biz... Deməli, Stanislavsk sistemi əsasında, şəxsən mən, proqramımız da oldu, mən ondan tələbə vaxtı, uşaqları ondan kənara çıxmağa qoymuram. O gün uşaqlar Muğam mərkəzində Ezop oynayarkən, mən bir şey, həmin gün statusda yazdım ki, yəni Stanislavsk sisteminin sistem halında uğurlarından ən böyük tərəfi odur ki, rolun böyük kiçiyi yoxdur və aktyorun üzərindən əsrlər boyu yığılıb qalan ampula anlayışını götürür. Yəni, ampula deyilən bir şey ortadan götürür. Aktör fərqli rolları oynaya bilər. Təbii ki, xarakter yaxınlığından getmir söhbət. Aktör fərqli rolları oynaya bilər və bu uşaqlarla biz uzun və çətin bir yol keçdik. Amma nə etdiksə, onlar üçün etməyə çalışdıq. Və ən əsası da o idi ki, biz hər tamaşanı oynayanda bir dəfə oynayıb kənara çəkilməmişik, repertuara salmışıq, dəfələrlə oynamışıq, 8 dəfə, 10 dəfə, yəni sayısı sayda tamaşaları təkrar-təkrar oynayırıq və bura tamaşaçını süni şəkildə yox, sevərək gətirə bilmişik. O böyük vacib məqamdır, yəni sevərək hər bir tələbənin adına tamaşaçı gəlib. Yəni ki, bugün mən gedirəm, tutaq ki, George Romeo oynayır, mən George-a baxmaq istəyirəm bugün və yaxud da bizim digər tələbələrimiz də var ki, hansı ki, Ezopda iştirak eləmir, onları unutmayıq, onların da əziyyəti var, Xədicə var, Hüseynəğa var. Yəni, o uşaqlar da bunlarla bərabər çalışanda hər birinin adına tamaşaçı gəlib və bu çox gözəl faktdır ki, məsələn, o günləri Ezopda deyirlər ki, gəlmişdik, baxaq Xanfa, amma Ezopu da sevdik. İndi ikisi üçün də gələcəyi artıq bu tamaşaya. Nə yaxşı, hamısı birləşib bir tamaşa təhvil veriblər ki, o da uğurlu alınıb. Dostlar, martda olacaq da tədris teatrında. Xəbər edirsiniz, biz baxmağa mütləq gələcəyik, dəstəyik və təşəkkür edirik ki, bu səhər gəldiniz, bizim verilişimizdə oldunuz və ümid edirik ki, sizin simalarınızı bundan sonra efir vasitəsilə də elə teatrda da tez-tez görəcəyik. Məncə, o tamaşaçılarımız yadda saxlasınlar bu balaları və bizim universitetimizdə tək bu uşaqlar deyil. Əslində, fərqi yoxdur. Mənim üçün öz tələbələrimlə başqa qrupda oxuyan istedadlı uşağın heç bir fərqi yoxdur. Sadəcə, başqa mənim də oxuyun, bunlar mənim də oxuyurlar. Universitetimizdə çox istedadlı uşaqlar yetişirlər. Çox istedadlı, çox deyirlər. Azdır, bir neçə nəfər gözəl rejissorlar yetişirlər, gəlirlər və çox gözəl aktyorlar yetişirlər. Hər qrupda bu aktyorlardan var. Yadda saxlasınlar bu uşaqları. Mədəniyyət və İncəsənət Universitetini buradan salamlayırıq. Mən özüm də oranın məzunuyam. Burada oranın məzunları çoxdur. Uğur arzuluyuruq sizin hər birinizə. Minnətdarıq. Cənnət xanım, çox sağ olun. Var olun ki, gəldiniz bu səhər. Bella xanım, dərin təşəkkürümüz. Nofəl müəllim və bizim əziz dostlarımız. Sizə uğur və işıqlı bir sənət yolu arzusuyla vidalaşırıq. Amma hələlik deyirik. Əziz tamaşaçılar, bizim isə proqramımız davam edir. Anonsu